Ali Hamedan Nabilis <Sess> ikinci Sabahları bir sabah yok. Hatta ki bir anons vermek Ahmet Bey Obal e, gelen hafta yekşembe günü azaltlıq bu hem milli hem eşit təşkilatçılıq Medya olsun bir medyanın müdürü e, diye bir zaten bir televizyonu etti. Maddi imkanları olduğu yerde bir medyanın etsin. Ve məlum ha. sonra yeniden etirə gəlirizler. E, Bir e, tərəfdən e, millet ve Azerbaycan'da günlə e, məsələlər üstü si, uğurmu görə bu söhbətlər yol alacaq. E, mən həmçəndənizdən e, xahiş edirəm ki, bu veriləşə mə e, izləyin, əldə edin. Mənim disqayda e, düşmümüzdə, gündəmdə Azərbaycan nə istəyir, e, söhbətləri oxuyun, xəbərlərim, bədni qarşıla-kəslə-kəslə günləri qoşulduq, bu dostlarımızla ilə i̇şte, söhbət elədik. Qadın səhvlər başı İranda digər Rusiyadır, buğökərnə və qoğlar təhr etmişdi. Lankunan çağırırlar, etdər vay, qadınlar küsə azadıdır. Standartlar sərtlə. Amma Heç vaxta bizə düzəltmədinlər ki, bazanlar sələk çüksəndə xətan olur. Orda olan münasibət heç bir rəqəm elə. Orda olan o qəlb verilə məsələ çapdır. Bu qoşuq ham qoşuq, tutbaramış gəlisdaram. Vaxtı bir proyeksiyası olanları adifün elalar etməri var idi. Azərbaycanın qadınları urmuyur uğuruna. Ocaq görk urumdu. uğrunda mübarizə ve Hükümeti sesler şey. Bunlardan haber yok. Rusiyon ve bunların Azərbaycan onun adı ilə məzən Bu da bu ipucu olsun ya bəsli məhəl söhbəti vermişsinizsə Əbiyyətən var mükəmmədən vermişsiniz. Həbəsindən yasıl və ki, qonşularımızla işlərdə mən kəsmirəm, sevmirəm yaşayam. Mütləqən onların gəlişməsi bizim də e, bizə də təsir edir və mənim şadamın qonşuluq çamballığı ol, e, maşa olmasın, yol olmasın, yol olmasın. Öz mahiyyət qorusun və e, bu mübarizəmi ziftdirsənlərdir. Amma ki əzən e, hiss edirəm deyirəm və Azərbaycan qadını e, görməzdən mediyadan azərbaycanlı soyuşan qadınlarla söhbət edir. Nə yaxşı, sizlər baxсыз, e, qadınсыз öz yazarsınız. Məddəfaxus biz bu varədə işdə sonra söhbətlərimizdə varlığınız. Kud. Mən e, danışım yoxsa Mehdi bəy idi? E, siz bu Siz Sanjafar, siz buyurun. Lütfen. Bəli, bəli, çox sağ olasınız Mehdi bəy. E, mən biraz səsi kəsik gəldim məhbub bəyin, amma bildiyim qədər Azərbaycanın qadınlarından və onların mübarizəsindən xəbər edədilər. Ancaq Azərbaycan e, qadını, Azərbaycan qızı tarixdə isbat olunmuş bir yerdə hər zaman var idi və e, bu gün də görürük, vardılar. Ancaq Ee, Azərbaycan qızları sadəcə bu gündə deyil. Azərbaycan qızları hər zaman yiyan var idi. Hər zaman zülmə qarşı bir etiraz var idi. Azərbaycan qızı qadını öndə idi. Bu İranın içində görmüşük var idi və bəlkə birincilərdədir. Necə ki Azərbaycan qadınlarına 1-ci 21-i Ə, Azər hərəkətində olan melli cümətdə rəy vermə, ə, rəy salmaq qanunu tanındı. Onun üçün bu həftə biz üzü ağ tarix boyu ə, keçmişimizə baxanda üzü ağıq və qururluyuq. Tarix bir daha da təkrar olundu. Təbrizdə Azərbaycan qızları, yazarlar, şairlər, aydınlar, onlarca bir yerə toplaşdılar. Onlarca sənətçilərdılar. Onlarca eee uşaqlarını Azərbaycan varlığı ilə, mədəniyyəti ilə yetişdirərlər. Onlarca zevqəhlidlər, sənətəhlidlər hamısı bir yerə istər-istəməz yığılırdılar. Və bunlar da bu gün bir e, hərəkət başlattdılar. Urmu gölü üçün. Dəqiqən Zeynəp paşanın hərəkətini yada saldı mənim özümə. O zaman ki Zeynəp paşa Təbrizdə e, o qıtlıqda bəzi tacirlər malları yığırdı anbarlara çıx bahalaşsın, satmasınlar. O zaman Zeynəp paşa qızlarla meydana gədirdi və onları e, cəzalandırırdı. Hətta şairlər də Zeynəp paşa üçün yazılırdı onun rəcadəti üçün Zeynəp paşa əldə zopa üz qoydu meydan üstünə. İndi elə həmin qızlar, həmin nəslin qızlarıdır. Həmin Zeynəp paşanın digər üçün nəvələridir, balalarıdır. Nigar Xiyavi, Züqəyyə Çəbili, İpək xanım və başqaları və onlar hamısı. Bu gün onlar ki, çıxdılar xiyabana, yüzlərcə oldular və səsləndilər. Urumcölü can verir. Urumcölü susuzdur, sədləri sındırır. Bunlar çox mədəni şəkildə çıxdılar, etiraz elədilər. Ancaq yenə də isbat olundu ki, bütün İran coğrafiyasında Azərbaycan qadını özünə müstəqil və çox cəsarətli, aydın bir qadındır. Və onun üçün indi Azərbaycan qızları, qadınları çıxdı, etirazlarını göstətdi, birinci meydanə çıxdı. Bu tarixə yazıldı. Bu tarixə yazılacaqdı. Amma indi əgər Azərbaycan balaları, qız oğlanları, kişiləri bunlardan himayət edilməsə o da bizə yaxşı bir şey tarixdə yazılmayacaqdı. İndi Nigar xanım xiyavi şairdir. Sənətçidir. Rüqeyya xanım Kəbiri nəsrini yazandır, şairdir. İpək xanım şairdir. Bunlar hətta bir siyasi bir əgər siyasi desək hərəkət eləməyiblər filə. Bunlar sadəcə hər zaman şeirindən, ədəbiyyatının bu günə qədər də E, bulardan bir şey də tapa bilməyibləçi deyələ biz sizi hey tuturduq, etiraz elirdi, sindana salırdıq, çıxırdıq. Yox, birinci dəfə mədəni şəkildə əllərində çağaz sıxdıla meydana dedilər ki, ürünü görüs, susuzdur, ürünücülü quruyur, qoymayın qurusun və bunları bu gün ehsar eləyirlər. Vəhşicəsinə bunların əşyalarını, evinin, kompüterini, telefonunu qarışdırırlar, gəlirlər və bunları tutub aparırlar. Bunun qarşısında Azərbaycan oğulları aslanları susacaq mı? Bu bizə yaraşmaz. Mən elə bir şey gözləmirəm. Yəni ümid edirəm də ki, belə bir şey qalmayacaq. Çünki biz əgər Azərbaycan millətiyiyik, əgər tarixlərdə iz qoymuşuq, bu gün bu qadınlar, bu gün bu qızlarımız yalnız qalmamalıdılar. Niyə bizlər sürgün düşmüşük? İndi burada ürəyimiz qandır, bağrımız çatdır. Əlimizdən bir iş gəlmir. Biz bir olsaq, mütəhəz də olsaq, bizim qadınlarımızın da başlatdığı hərəkət nəticələnəcək də və gərək də nəticələnsin. Yoxsa o zaman e, həqiqətən o adam ki, iddia edirdi Azərbaycan qeyri-siyasi olubdu və doğru biz bilirik, çox nədənləri var Azərbaycanın, həqiqətə qolqanı nədini sındırıblar, bilirik. E, əllərini boğazına dayıbblar. Bunlar hamısı var, amma yenə də Azərbaycandır. Yenə də Azərbaycan da heç bir zaman ədalətsizliyə qarşı dözməs, xüsusilə də anasına, bacısına təhqin eliyənlərə qarşı dayanmaz dözməs. Bu gün həm bizim torpaqlarımız təhlükədadır. Həm bizim e, qızlarımız, qadınlarımızı tuturlar, aparırlar, mədənicəsinə yazarlar. Dünyanın hər yerində, hər ölkədə şair yazar qadın ehtiramla qarşılanır. Ona sayğı duradlar. Bizim ölkədə yazarı, şairi qadını aparırlar, təhqir elirlər, ihanət edirlər, qorxudurlar ki, otursun evində, yazmasın, qələmini əlinə almasın. Biz buna heç e, həqiqətən susmamalıyıq. İstər qızlar, istər qadınlar, hamımız və özəlliklə də bugünkü bizim milli fəal cəvanlarımız və atlanlarımız bu gün e, məncə özlərinə yana özlərinə yaraşmazdır. Bu gün susalar və qızlarımızı ittihad istədiyik kimi bir-birinə sinasayə edibdi, tuta, qorxuda, təhdid eləyə, ihanət eləyə çi? Siz qoca arvadlar nə istəyirsiniz? Gedin oturun evinizdə. Eyni ihanəti mənə də idari əşhadda elədirisə, idari əşhadı Tehran elədi. Dedi ki, getsən evində, mətbəxində get yeməklərinə pişircinə. Sən xanım nə də dedin, Aşirz nədir? Dedi, naşir, dedim tamam sən elədirsə biz susmayacağıq. İndi də bizim qızlarımıza həmin ihanəti eləyirlər. Niyəcə görə buna icazə verək? Bizim qızlarımız e, bu qədər cəsarətli, bu qədər aydın, bu qədər e, həqiqətən tarix dediyim kimi tarixi yaradan xanimlərdir. Azərbaycanda yenə də Urmuqölü üçün neçə günlərin içində kim çıxdı eşiyə? Azərbaycan xanımları çıxdı. Və indi onlara dəstək vermək lazımdır. Onları tək qoymamaq lazımdı. İzin verməməliyx Nigar Xiyavını əssinlər, izin verməməliyx Rüqəyyə Çəbirini əssinlər. Allah rəhmət eləsin, xüsusən nəvadir əzi. O zaman ki var idi, eləyə bilməzdik rəssul zərnə bəcə rahat media da yayılsın. Rəhmətə gedəndən sonra gördük, nə qədər ana dilinin üstündə əzilibdi. Nə qədər dəttləri var imiş deməmək demək üçün və onlar hələ video idilə soradan yayıldılar biz qadınlarımızın, qızlarımızın bu günləri sözlərini hər yerə çatdırmalıyıq. Hər yerə çatdırmalıyıq. Sadəcə çatdırmaq da yetmir, sadəcə media yetmir. Onların arxasında durmaq, onlara köç vermək və onlara e, güvən vermək lazımdır. Özlərinə, ailələrinə ki siz bizim fəxrimizsiz, qürurumuzsuz və biz sizi qoymayacağıq, əzələsiz. İcazə verməyəcək bu gördüyünüz iş üçün peşmanlıq çəkəsiz, peşmanlıq çəkməyəcək dedil, mütməindən. Amma elə yorulasız ki, səsiz çıxmasın artıq. Biz ona icazə verməyəcək. Xalqımız verməməlidir. Görürük. Ancaq traktor oyununda çox gözəl bu dəfə görsəndil. Urmiyədəki e, müsabiqələrdə görsəndil, millət necə səslədilər. Gəlincidəki ağlıaq, ulum, gölün donduraq və qızlar, oğlanlar hamısının səsin çıxatdı. Bu görsənir ki, artıq millət dayanmayacaqdı və dayanmamalıdır da artıq. Gerçəkdən dayanmamalıdır. Bizim varlığımızı tələyirlər. Biz Urmiya gölünün qurutmağı ilə bizim Təbrizi, Urmiyəni fələc edirlər. Bütün şəhərlərimizi fələc edirlər. Cinayətdir. Sən bir insanların həyatı ilə zindəcanlığı ilə məsadəd çəlmələri çoxu sadə deyirəm bəzən o ki bizim təəssüflə çox eşitməmiş insanlarımız elə dilindən olsun başa düşsünlər siz onların fələc elədiz, nabud elədiz həyatlarını, zindəcanlıqları. Onun için xanımlar bu gün fəxr edirlər. Mən boyun əyirəm, baş əyirəm Nigar Xiyavi, Rüqəyyə çapiri, İpək xanım, o biri xanımların qarşısında. Keçsə orda olaydı, uzaqdan da ürəyim onlarla çırpınır. Bilirəm bütün qızlarımız da elədilər, amma onları təhqaymayacağıq və gözlənilir ki, Onların arxasında dağ kimi dayaq olan aslanlarımız bu gün etiraza qassınlar. Bu gün onların yolunu qoymasınlar sözsün. Qoymasınlar. Onlar da desinlər ki, biz çıxdıq, nə oldu? Başqaları da desin. Eee, bir nəticə ala bilmədilər. Biz gərək nəticə alıq. Hər tərəfinə biz nəticə almalıyıq. Ancaq çox çətin uğurməyə gölü quruyur və e, çoxdan elə mən eşidirdim mektəb və insan kis sözlərində idi dedi ki, biraz gec ayıxdıq. Biz gec ayıxmadıqsa bizi e, hər tərəfli bizi boğurlar, hər tərəfli. Mən e, birizə doğru yaymışdım. E, siz o belə mən dedim ki, biraz aydınlatma gətirəm. <coughs> dedim 15-20 bundan qabaq milli faallar səslərini yüksəltdilər, bu məsələyə etiraz elədilər. Ancaq daha onların e, hakimiyyət nə idi? tutduqlar, gözaltına aldı, zindana atdı, işkəncə oldular, işlərindən qaldılar, cəzalandılar, cərimə bağladılar onlara və sonra indi də gec qalmışıq. İstədim onu deyim ki, ıı, onda bizim millətimizin orantılı və nisbi baxanda, görəcəli baxanda ona görə məsəl necə olubdı. Cənub Azərbaycanın bitişik torpaqlarında, nə bilim, 14-15 milyon əhali yaşamaqdadır bitişik torpaqlarda, yoxsa bütün o İran adlanan ölkədə bəlkə 40 milyon onun üzərində türk yaşamaqdadır. Ancaq biz Güney Azərbaycan və onun o coğrafiyasından danışdığımızda, o qədər insani daxtab elə bilər ki, ordadılar. Yoxsa bu məsələ insani olduğuna görə, yəni burada bəşər haqqları ortadadır. Hər kəs hər yerdən eləyə bilər ki, o haqq səsinə yüksəldə və orda yardıma da qaça-qaça gələr. Ancaq bizim bu bu qədər cəmiyyətimizin neçəsi ilə orada fəlacəni görə görəyib birləşərlər onlara danışa danışa tərifləyə tərifləyə açıqlaya açıqlaya yüzdə neçəsi etiraz edədilər. Biz belə başımıza gəlir. Hakimiyyət bilərəkdən bu fəlacəni e, yaratmağa başladı. Onlar bilirdilər. Necə bilirdilər? Çünki İran-Azərbaycan savaşında Azərbaycanlı gənclər canlarını belə oğullarına tutub o xil-i xlasla e, o şirin canlardan olurdular, ölürdülər. Dedilə ki, biz düşmənə qarşı savaşıırıq, bu ölkə qorunsun tamam Allah ölənlərin ruhu şad etlesin qazılara cəmbazlara da şəfa versin ondan işim yoxdur yalnız onlar Azərbaycanlı gənclər cəbhədə savaşıb da Tehran rejiminin mənfəətlərini qorudduqları zaman Tehran hakimiyyəti belə bir müsəbbəblər məclisdə ya dövlətdə ya da o gizli özləri bildikləri yerdə belə e, müsəbbəblər keçirdidilər ki Azərbaycanda yəni biz dediyimiz Güney Azərbaycanda Ağır yatırımlar yatırılmayacaqdır. Ağır sərmayələr oralara köçürülməyəcəkdir. Aparılmayacaqdır. Bunu kim deyir? Bunu elə Tehran rejiminin illər boyu fərqli-fərqli yerlərində nazirliklərdə olan nazir bir şəxs, nazir olan, baxan olan bir şəxs deyir. Neməsadə deyir. Neməsadə harda deyir bu sözü? İranın məclisində, parlamentdə bu sözü deyir. Deyir ki, o zamanlar 1360-ların başında, 1980-lərdə deyək, onda Azərbaycana ağır sərmayənin, kəlan sərmayənin getməsinə Tehran mane idi, dedi ki, olmasın, oraya getməsin. Və Azərbaycanlılar harda idilər? Gənclər, cavanlar cəfələrdə idilər, savaşırdılar. Kimin uğrunda savaşırdılar? Tehran rejimin uğrunda savaşırdılar ki, onun mənfəətləri qorunsun, onun çıxarları qorunsun deyə. Yəni bu millət burdadır, deyək ki, bir miqdar e, səmimi və saf davranırdı. Ancaq bilənlər bilirdilər. Bax bunları gördükdən sonra demək ki, bilərəçdən bu işlər görünürmüş onlar. Bu siyasəti icra edən Azərbaycan üzərində demək ki, o e, köprüyü də bilərəçdən o şəkildə e, tikdirmiş ola bilər. Ya barajları, səddləri, bəndləri də bilərəçdən orada yapış ola bilər. Ya onları bir tərəfə buraxaq. Dərin quyular qazıldığında ona mane olmaya bilər, müqəvviz verə bilər, ruxsat verə bilər. Tamam, gedin qazın. Amma bilir ora quruyacaqdır. Bilir ki, beləcə dəcətlə məntəqənin başına amma uzman onun, onun əlindədir. E, Xibrlər onun ixtiyarındadılar, rəporlar onun əlindədiler. Görürdü o ki, tamamdır. Elə bu doğrultuda bu istiqamətə qoy keçsinlər, özləri öz e, peynini yeşərlər, özləri öz köklərinə balta vururlar bu millər. Qoy vursunlar. Halbuki ürək yandıran bir hakimiyyət olsaydı, millət xəta edə bilər. Millət şəxsi mənfəətindən ötürü milli mənfəəti görməyə bilər. Dünyanın hər yerində ola bilər bu arırdı ola bilər anca hakimiyyət milli bir hakimiyyət olsa, hakimiyyət ürəyə yanan bir hakimiyyət olsa, onda o yanlış işlərə mane olar. İran İslam Cumhuriyyəti həm özü böyük yanlışlar elədi, yox bilirəsiniz də bu xətaları elədi, həm də ki ordakı o bəlkə millətin etdiyi xətalara da mane olmadı. Dedi, qoy bunlar özləri öz köklərini qazsınlar. Məsələ buydu ki, və biz də gec qaldıq. İndi bu dəqiqə Azərbaycanda söz gəlir xanımlarımızdan, qadınlardan ki, çıxıl etiraz edirlər. Bizim neçə milyon e, bu əhalimizin, nüfusumuzun yüzdən neçəsi və neçə milyonu xanımlardır. Onların necəsi etiraz edirlər? Necəsi? Necə etiraz eləmir. Ancaq onu dindirsənsə, danışdırırsan, bilər ki, Urmu Göly adında bizim bir faciəmiz vardır. Bunun da bir danışaq. E, burada birlərini yasalayıb yuyub e, yarpaq üstə çıxartmaq, qoymaq deyildir. Hakimiyyətin suçu artığı artığına e, onundur. Onun yaxasında yapışmaq olar. Ancaq bu tərəfdən görək ki, bizim insanlarımızda bu qədər medianın, e, reklamın, təbliqatın, propagandağın bilmirəm, olumlu ya olumsuz, müsbət ya mənfi e, xəbər yaymağından sonra biz nə yerdəyik? Görək ki, buna yetinməliyikmi, qanı olaqmı, yoxsa e, özümüzə gələcək bir miqdar o dərindən fəaliyyət eləyək, millətimiz biraz daha məsələni ciddiyə alsınlar və o yatan insanları da oyatsınlar. Mən bunu demək istədim. Buyurun söz sizdə. Çox sağ olasınız. Mehdi bəy doğrudur. Dədim ki, mən internet kəsintisində ancaq mən belə eşitdim. Amma tamamən razıyam. Çox gözəl fikirləriniz, görünüş çox yaxşıdır. Mən özümü hələ burda şəbəkə kimi görürəm. Sizinki kimi, məlumatçı, qələm verilişlər bu problemlə proton qaldırsan. Mən həqiqətən görməyən, çox belə donursa və problem bilmirəm, ingilis səhvlədi. Gələcək, gediş, baş və görüncük və ya təqdim. Ola bilər say məhəbbət. Budur. Bu texniki bir problemdir. Eee, siz məşallah bir neçə il e, çox gözəl görüntü ilə səs ilə proqramı icra eləyirsiniz. Bu günlər də belə oldu. Eee, bizim o bədsəncliyimizdəndir. Olmazsa bizim 10 dəqiqəmiz qalıbdır. E, mən sizin tərəfinizdən elə zaten o dəqiqələrimiz ortaqdır. Buyurun. O so buyur, bu buyur, sualları Batman varam, qulaq asıram. Fəqət səsiniz bir balaca gəldi. Axı mənim ki, görüntü problem var idi. Buyurun. Oldu. Çox təşəkkür edirəm. Biz elə 10 dəqiqəmizin də bir çoxunu elə saray e, Şərifə xanımma ayıraq. Lütfən buyursunlar eşidək. Ondan sonra da sağollaşaq. Gələn proqramda umuram ki, bu problemlər də çözülmüş olar. Buyurun Şərifə xanım. Çox sağ olasınız. Ancaq sözlərimizi neçə ildir deyirik. Deyilir. Millətimizin çoxu bilir və siz diyenlərə tamamilə qatılıram. Və biz artıq daha çox bununla çox çalışmalıyıq. Bu ki dövlətin xianətidir. Heç bir şübhə şək yoxdur. Tamamilə dövlət xianət eləyir. İndi Azərbaycanı ordan pul susun deyə, indi litium çıxatsın deyə indi Nə olmazca amma bilirik ki, ən böyük almaç Azərbaycanın orada bölgələrini boşaldı. Bu bir e, böyük, mələsəb bir böyük bir cinayətdir və bir tərəfdə mühit zist, təvrə məsələsi. Əslən dünyada bir dənə məsələdir. Bunu gərə indi elə dünya o təvrə məsələlərinin ilgicilənən dünyadakı orqanlar, təşkilatlar da buna qarşı etiraz ediyənə və buna nə zaman etiraz olunacaqdır bizlər səsimizi çıxadaq. Etlikdə olanlar, özəlliklədə indi məsuliyyətləri çoxda hər yerə məktub göndərsinlər, gecə-gündüz çalışsınlar və eee bular da bunları xəbərdar eləsinlər ki, belə bir cinayət, bir bəşəri cinayət üz verir və belə bir böyüklükdə, sadə deyil, bir böyüklükdə dünyada 6-cı duzlu göl e, deyilən Urmiya gölü quruyur. Bunu ən azı xəbərinə yetirsinlər. Bu günlərin gördüm xəbərlərdə Azertac ki, Azərbaycanın ə, ən böyük dövləti saytıdır. Bu xəbəri yayıyıbdı. Biraz sevindirdi məni. Ə, yetərli də olmasa sevindirdi. Ancaq bunlar da qayğısız qalmaladın, qalmamalıdılar. Biz gözləyirik ki, Azərbaycan Türkiyə də qayğısız qalmamalıdır bu məsələni. Çünki o qədər insanın qardaş dedikləri, insanların həyatı təhlikədədir. Amma yenə də işin böyücü düşür üz boynumuza. Biz bu işdən nəticə almaq məcburuduyuq. Biz bu işdə böyük e, qayğı duymalıyıq. Mənə nə deməy ilə olmaz caydırıcı xəbərlərə inanmamalıyıq. Bilirik ki, İran birdə yol azdırır. Gəlir məsələn qəzetlərində görsən yazır ki, Türkiyə səd vurubdur və sədlər vəisoluqda Urmiya gölü quruyur. Sənin coğrafiyanın içində Türkiyədən beləçə bir dənə çay, 2 dənə çay gəlir. Türkiyə də öz ölkəsində səddini vurubdur öz bölgəsə. Bu qədər oranın 20 dənə filan e, yolu vardı, 25 dənə bildiyim qədər kanal tökülür ora. Balaca çay tökülür, çay tökülür. Siz onları nə ediyipsiz? Çünki bir dənə Türkiyədən yapsız. Yəni bunlar hamısı təəssüflə bizim öz millətimizdə bilicislikdən deməkdəbə bütün az etiraz edirlər bu də heç millət bilicislikdəndir hələ xətəri burdadır amma görmür görmür ki nə durumdadır hələ görür yaşayır bir ittifaq edə düşməyib amma bilmir ki evinin aşağısı tamamilə sökülüb peli gedib və ö uçacaqdır bu onu hələ hiss eləmir məgərincə o gün gələcək ö titrəyə zərzələ ola bu hayvalla qoya çıxı eşiyə höküdə və o zaman biləcək indi o durumdadır Onun üçün hamımız səs bir olmalıyıq, qadınlı, kişili, səsimizi çıxartmalıyıq, etiraz eləməliyik və bu bu böyüklükdə zülmə baş əyməməliyik. Ümid edirəm də nəticə alarıq. Əlbəttə ki, millət bir olursa olacaq də indi səslər çoxalıb, etirazlar çoxalıb, elə başlayıbdı da, dövlət də nəticə, dövlət də indici örüxü biraz qorxuya düşüb də, əlbəttə xəyanət eliyibdi, proqrazını yerinə yetiribdi, amma da millət hamısı qalsa etiraza, isyana qarşısında qalacaqdı və dünya da sorğuya çəkəcəkdi İranı. Ə e, umudumuz ölkəmizi, yurdumuzu, torpağımızı saxlamaq, qorumaqdır. Bunun üçün yaşanmışıq, bunun üçün yaşayırıq. Babalarımız bunun üçün insanlarımızı e, nə qədər bu yolda, vətən üçün, torpaq üçün e, fəda etmişiq, şəhid vermişiq insanlarını qurban veriblər, vətənə onların qanları batmamalıdır. Bir nəvət müsmirin bir oxumağı var, deyir ki, səhəndin altı qandır, üstü qardır. Yazıq Təbriz belə bir zadı var da, həqiqətən o qanla insanlarımız biz Azərbaycanı başı uca saxlamışıq. Qanla vətənimizi qorumuşuq, qorumuşuq. 250 min nəfər bizim insanlarımız qətliam olubdu. Bizim o qədər 21 azərdə qan cədidifti Sabriyin küçələrində və Azərbaycanı saxlamışıq, vəliyətimizi qorunmuşuq. İndi rahatçılıqla əldən verə bilmərik. İndi heç birimiz oturub və nə olacaq? Ey, mən nə edim? Mənim əlimlə nə gəlir? deməməliyik. Biz hərəmiz bir dənə küçük. Yığılsaq, bərabər olsaq böyüküt olacağıq. Etiraz eləməliyik. Nə varışığında evim dağılsın, ölkəm dağılsın, bizdə gələb biz savaşa ola, həyəcana gələb duraq, gedəxməy Şəh meydan aç düşmənin qarşısında duraq. Bu savaş başqa savaşdır da. Elə burda bəlkə sənin evinə girməyibdi, cinayət eləmir, uşağını başın kəsmir, amma bu ayrı cür başqa cəmdir. Ayrı cür xəyanətdir, ayrı cür burada qətli am eləyirsən, varlığımı qətli am eləyir. Millətimiz hamımız ayağa qalxmalıyıq, hamımız etirazımızı bildirməliyik. İndi də nə bilim keyfli videolar izləmə oturup zamanı dəyir. İndi də külməli videolar izləmə zamanı dəyər. Tamam, həyat da olsun bularda. Amma ən böyük qayğığımız birlikdə olub və uğurlu gələcəyimiz üçün bir şey düşünməyimiz lazımdır. Bu dövlətin nümayəndələrin məcbur dilə gətirməmiz lazımdır. Bir dövlət də İran. Əlindən bir iş görmür bular. Həqiqət istəsə bu gün imkanlarını səfərbər eləsə, əmin olun heç olmasa ölməkdən qutaracaq çölü. Biraz zaman alardı olsun. Yarad kimi olsun, amma qurumağın qabağını alacaq. Biz elə Naimit də olmamalıyıq. İndidir ki, səsimizi çıxardaq. İndidir ki, istəyək. Baba, biz bu coğrafiyanın içində yaşayırıq. Biz bizim vətənimiz, bizim şəhərlərimiz, bizim torpaqlarımız hələ İran adında deyilən bir ölkədə sahilər. Biz çox doyunca biz xəyanət görmüşük. Görürük façlar səsini çıxatmır təəssüflə. Küdlərçi deyəndə deyirlər Urmiya bizimdir, Xoya qədər bizimdir, iddia eləylə onların səsi çıxmır. Çünki onların ana babalı torpaqları dəyir, yerli dəyirlər. Biz iççi bu dərdi biz çəkəcəyik. İnanın burada bu məsələ varsa bizdən, bizdən va. Bizim bizdən başqa dostumuz əlan yoxdur. Biz indi gərək özümüzü qutaraq, biz gərək özümüz həyamızı çıxadaq, vətənimizi qutaraq gölümüzü qutaraq və özümüzü, nəslimizi, varlığımızı, mədəniyyətimizi, torpağımızı qutaraq. Bizim o torpaqda mədəniyyətlərimiz var, tariximiz var. Onlar hamısı heçəmir edəcək. Buna icazə verəcəyik yoxsa? Eee, sanıram vaxtımız da az qalıbdı. Mehdi bəy də çoxdur. Sağ. Çox sağ olun, Saniş Şərifxan. Eee, siz təşəkkür edirik. Siz sağ olun. E, belə bir şəraitdə e, öz yerinizə də değildiniz. Hər halda o keçici bir yerdə olduğunuzu görərək ona baxmayaraq yenə də proqrama qatıldınız. E, i̇nşallah ki, bir sonrakı qatılacağınız verilişdə daha e, imkanlı bir şəraitdə olasınız və rahat rahatlı söhbətlərinizi eşidək. Bu texniki və haşa məsələlər də olmadan e, bu dərdimiz o qədər dərindir ki, danışmağanla bitmək bilmir. Sadəcə bəlkə e, birlərinə bir tətkisi ola, bir təsiri ola və millətimiz bu qəziyəni ciddi aldıqdan sonra e, onun üçün söz bir ola və gücünü birləşdirər ki, e, elin gücü serin gücüdür və el bir olsa dağ oynadar yerindən. E, bizi ekranlarda izlədiniz üçün bir daha təşəkkür edirik. Gələn görüşə qədər sağ qalın, sağlamət yaşayın. Hələlik.